Bax dostlar, bax, bax, bax. Bu quzunun əlini, ayağını suyla yox. Yəni sulu olmaz. Qəşəng sos düzəldirsən. Bax, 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 bax. Bunun yeri başqadır. Bilməyənlər mənə müraciət eləsin, mən onu öyrədim. Bunun dadı, ləzzəti budur. Yəni bu xaşı bişirirlər, ay, sulu çörək doğrayım, onu eləm, bunu eləm, yox. Xaşı qəşəng. Xaş deyil ha, bu kəllə paçadır. Quzunun ayağıdır, başıdır bütöv. Zəhmət olmasa buranı çəkin. Demək olar bir dənə quzunu yemişəm. Hə, bir dənə quzunun başını həll eləmişəm, ayaqlara keçmişəm. Dostlar, baxın, o boyda əl ayaqdan başdan qalan budur. Hə, bir dənə baba, bu var ha baba. Bu başqa şey. Bu əla bir şeydir. Yəni bundan ye. İnsanı cavan saxlayır. Ay deyirlər, yeyən tez qocalır falan. Yo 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 yo. Bu əla bir şeydir. Yeyin dadına baxın. Çox sağ olun.